Bugün sizinle uğurlu nəticəmizi paylaşmak istərdim. Pasiyentimiz Elçin Bey parodontoz xəstəliyindən əziyyət çəkirdi. Bizə müraciət etdi, müalicə planı tətbiq olundu və tərəfimizdən yüksək keyfiyyətli immediat implantasiya əməliyyatı icra olundu. Qeyd etmək istərdim ki, bizə müraciət edən pasiyentlərə dəqiq müalicə planı tətbiq olunur, vaxtında yüksək keyfiyyətli dişlər təhvil verilir. Və istərdim ki, Elçin Bey öz fikirlərini bizimlə bölüşsün. Mən uzun müddətdir dişlərimlə əlaqədar olaraq çox əziyyət çəkirəm. Neçə həkimlərə, stomatoloqlara müraciət eləməyə baxmayaraq heç bir nəticə də verməmişdir. Rauf doktoru internet vasitəsilə izlədim və onun işləri ilə maraqlandım və ona müraciət elədim. Müraciətimdə dişlərimə baxıldı və əməliyyat olaraq çəkildi və implant qoyuldu. Mən sizlərə də məsləhət edirəm ki, Rauf doktora müraciət eləyəsiniz, yüksək səviyyədə və maddi cəhətdən də çox gözəl yüksək səviyyədə işlər düzəlir.